Nankor evlad. Anamın sadəcə bir gözü var idi. O biri gözü yox idi. Ona nifrət edirdim. Çünki onun bu görkəmi məni dostlarımın yanında utandırırdı. Atam hələ mən kiçik yaşlarımdaykən bir avtomobil qəzasında dünyasını dəyişmişdi. Ailəmizin maddi durumu çox ağır idi. Anam çalışaraq çətinliklə də olsa ailəmizi dolandırırdı. Bir gün anam sinifimizə gəldi. Müəllimdən icazə alıb mənə yaxınlaşdı. Cibimə biraz pul qoyaraq dedi: "Tənəffüsdə bununla bir şeylər alıb yeyərsən." Anam getdikdən sonra uşaqlar gülüşməyə başladılar. Mən sanki yerin dibinə girmişdim. Evə gəldikdə "Nədən sinifə gəlib məni dostlarımın yanında rəzil etdin?" dedim. O məni şəfqət dolu baxışlarla süzərək dedi: "Bağışla oğlum, bir daha gəlmərəm." Ona nifrətlə baxaraq evdən çıxdım. İllər keçdi, mən orta məktəbə əla qiymətlərlə başa vurdum. Elə həmin ili də ali məktəbə daxil oldum. Ali məktəbi bitirdikdən sonra ailə həyatı qurdum. Daha sonra uşaqlarım oldu. Mən həyatımdan çox məmnun idim. Anamı isə unutmuşdum. Bir gün anam soraqlaşaraq ünvanımı tapıb məni ziyarətə gəldi. O içəri girəndə uşaqlarım tək gözlü birini görüncə birdən qorxdular. Sonra da gülməyə başladılar. Uşaqlarıma "Tanış olun, bu sizin nənənizdir" deyə bilmədim. Evimə gəlib uşaqlarımı "Nədən qorxutdun? Çıx get buradan" dedim. Anam alçaq səslə "Bağışlayın, deyəsən mən yanlış ünvana gəlmişəm" dedi və çıxıb getdi. Mən uşaqlara "Dilənçidir, fikir verməyin" dedim. Aradan yenə uzun bir zaman keçdi. Bir gün məzunlar toplantısı üçün oxuduğum orta məktəbdən bir məktub aldım. Düşündüm ki, həm məzunlar toplantısına gedərəm, həm də anama bir baş çəkərəm. Onu bizə gələndə çox məyus etmişdim. İllərlə çalışaraq məni yedirib, içirən, qayğıma qalan anama xoş gəldim belə etməmişdim. Məzunlar toplantısından sonra kənddəki evimizə getdim. Qapımız bağlı idi. Qonşularımıza soruşdum, anamın öldüyünü dedilər. İçimdə bir sıxıntı hiss etdim və kədərləndim. Qonşular anamın mənə bir məktub yazdığını söylədilər. Məktubu açıb oxumağa başladım. Ey oğlum, sənsiz qaldığım günlərdə hər zaman səni düşündüm. Şəhərə gedib uşaqlarını qorxutduğum üçün çox məyus oldum. Məzunlar günü gələcəksən deyə çox sevindim və səni gözlədim. Amma çox xəstəyəm. Səni görmək üçün yatağımdan qalxa biləcəyəmmi deyə çox düşündüm. Səni tək gözümlə davamlı olaraq dostlarının yanında utandırdığım üçün çox üzgünəm. Ey oğlum, illərlə sənə söyləyə bilmədiyim bir sirri açacağam. Bilirsənmi gözəl oğlum, sən uşaq ikən atanla bir avtomobil qəzası keçirtmişdin. Atan o qəzada dünyasını dəyişdi. Sən isə sağ qaldın. Amma bir gözünü itirmişdin. Bir ana olaraq sənin tək bir gözlə böyüməyinə dözə bilməzdim. Ona görə də atandan bizə qalan tarlanı sataraq sənə əməliyyat etdirdim. İndi o yeri boş qalan gözüm var ha, onu sənə vermişdim. Əməliyyat çox uğurlu olmuşdur. Heç bir fərq hiss edilmirdi. Hər dəfə sənə baxanda, hər iki gözünün yerində olduğunu görəndə özümü çox xoşbəxt hiss edirdim. Sənə heç vaxt deyə bilmədim ki, sən mənim gözümlə görürsən. Həyatda qazandığın uğurlara görə o qədər fəxr edirdim ki, bu mənə bəs edirdi. Atanı itirdikdən sonra hər zaman düşünürdüm ki, sən mənə arxa dayaq olacaqsan. Hər şeyə rəğmən sən mənim oğlumsan. Səni dünyalar qədər sevən ana. Mən bu məktubu ayaqüstü oxuyarkən, ətrafımda toplanan qonşularım göz yaşlarını silərək tək-tək uzaqlaşırdılar. Orada tək qalmışdım. Gözlərimdən yaş damla-damla yanağıma süzülürdü. Sanki yer ayağımın altından qaçırdı. Həyatda nə qədər nankor bir evlad olduğumu anladım. Allahın rəhməti boldur. Ananın uşağına rəhməti bu qədər olursa, görün Allahın qullarına olan sevgisi nə qədər olar. Allah Resulü Muhammed sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Allahın qullarına olan rəhməti 100 hissədən ibarətdir. O yalnız bir hissəsini yerə indirmişdir. Bu rəhmət sayəsində vəhşi heyvanlar bir-birlərini sevirlər və bir-biri ilə kesinirlər. Digər 99 hissəsini isə axirətə, qiyamət gününə saxlayır. Rasulullah sallallahu aleyhi və səlləm Allaha və Rasuluna itaət etmənizi, sonra da valideynlərinizə itaət etmənizi əmr etmişdir. Allah Quran-ı Kərimdə bu barədə belə buyurmuşdur. Rəbbin yalnız ona ibadət etməyi və ata-ana ilə yaxşı davranmağı buyurmuşdur. Əgər onların biri və ya ikisi sənin yanında qocalıq yaşına dolarsa, onlara uf belə demə, üstlərinə qışqırma və onlara xoş söz söylə. Gəlin sağlığındaykən valideynlərimizin qədrini bilək, onların qayğısına qalaq və dualarını alaq.